Türkiye'de fəaliyyət göstərən Azərbaycanlı Həkimlər Dərnəyinin üzvləri koronavirusla mübarizədə vətənə dəstək verməyə hazırdılar. Bunu CBC açıqlamasında dərnəyin idarə heyətinin sədri, Ankara Şəhər Xəstəxanasının həkimi, ürək damar cərrahı Fərid Qasımzadə bildirib. Dərnəyin üzvü olan bir neçə həkim artıq REACT-C19 layihəsi çərçivəsində Azərbaycandadılar. Fərid müəllim, əvvəlcə istərdi Azərbaycanlı Həkimlər Dərnəyinin fəaliyyəti barədə məlumat verəsiniz. Sizləri Azərbaycanlı Həkimlər Dərnəyi adına salamlayıram. Azərbaycanlı Həkimlər Dərnəyi Türkiyədə qurulmuşdur 2014-cü ildə və təməl məqsədi özəlliklə Türkiyədə yaşayan və bundan əlavə bütün dünyadakı Azərbaycanlı həkim və tibb sahəsində təhsil alan həmkarlarımızın birliyini yaratmaq, Azərbaycana, Türkiyə və xaricdəki əlaqələrlə səhiyyə körpüsü yaratmaq, onların şəxsi problemləri olsun, tibb sahəsindəki təhsil və elmi sahələrdəki ilərləyişinə dəstəklər vermək üçün yaradılıb. Əslində, Azərbaycanlı Həkimlər Dərnəyi öz fəaliyyətlərinə 2011-ci ildə başlamışdır və 6 tənə böyük forum təşkil edilib. Buna bütün dünyadan Azərbaycanlı həkim profesionallar qatılıb və bu tədbirlərin ən sonuncusuna da təbibin rəhbəri daha öncə də qatılmışdı, amma təbibin rəhbəri olaraq Ramin bəy də qatılmışdı. Hal-hazırdakı gedişatda Azərbaycanın pandemiya ilə mübarizəsindəki bu proyektə də o mövzu orada təməli atılmış əlaqələrin devamı olaraq müəyyən bir əməkdaşlıq yaradılıb. Azərbaycana dəstəyi nəzərdə tutan REACT layihəsinə necə qoşuldunuz və Azərbaycanlı həkimlər bu layihəyə nə qədər maraq göstərirlər? Bəli, bu şəkildə oldu. Azərbaycan hökumətinin pandemiya mübarizə üçün bir təşəbbüsü idi bu proyekt və Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan ofisi ilə birgə təşəbbüsü sonrasında Ege Universitetində bu prosesin başlanğıcı atıldı və bütün dünyada və Türkiyədəki əsasən həkimlərin əlaqələrini yaradan, yəni bütün Türkiyədəki Azərbaycanlı həkimləri təmsilən bizim dərnəyimizə müraciət edildi. Bizim bu əlaqələrimiz əslində təbiblə öncəsində də dayanırdı. Ancaq Ümumdünya Səhiyyə Təşkilatı bizzat bizim dərnəyimizə müraciət edərək bir kampanya təşkil etməyimizi istədi. Bizlər də öz əlaqələrimizlə bütün Türkiyədə yaşayan özəlliklə həkimlərin müraciəti üçün bir konkurs kimi bir elan etdik. Oraya könüllü həkimlər Azərbaycanda fəaliyyət göstərmək üzrə müraciət etdilər və ora 60'ın üstündə, bəlkə də 60-70 civarında bir həkim həmkarımız müraciət etdi. Onların şura üzrə seçkiləri oldu. Təbii ki, bu seçki keyfiyyətlə əlaqədar deyil, onların ixtisasları ilə əlaqədardır. Bütün Azərbaycanda həkimlər öz ölkəsinə, vətəninə, öz tövbəsini vermək üçün könüllü olaraq buna müraciət etdi və bunlar arasından infeksiyon xəstəlikləri, anesteziya reanimasiya üzrə uzmanlar, ağciyər xəstəlikləri, acil servis uzmanı və iç xəstəlikləri sahəsindəki mütəxəssislər seçildi. Sayı olaraq da, yəni olanlar içərisindən 19 nəfər bu proqram üzrə uyğun görüldü. Yəqin ki, Azərbaycana gələn həkimlərlə əlaqəniz var. Onlar indi hansı işləri görürlər? Bizim onlarla əlaqələrimiz var. 19 nəfərdən hal-hazırda bir yönetim kurulumuzda, yəni idarə heyətində, Azərbaycanlı Həkimlər Dərnəyi idarə heyətindən 2 həkimimiz var. Cəbrail Cəbrail və Nəsiman Allı. Hal-hazırda Nəsiman Allı bu proyektin yöneticisinin köməkçisi sayılır. Yəni bizim həkimlər arasındakı təmsilçi sayıla bilər. Həm bizim dərnəyimizi təmsil edir, həm də proyektin yürüdülməsində kömək edir. Onlar da bildiyiniz kimi dün açıqlama olundu. 4 qrupa halında, 4 komandaya bölünərək hal-hazırda Bakıda öz fəaliyyətlərinə başladılar. Təbii ki, erkəndir bir şeylər söyləmək üçün. Ancaq bu sizlər də bunun farkındasınız ki, onlar bütün Azərbaycanı tədavi etmək üçün deyil, mevcut koronavirus pandemiyası ilə mübarizədə ən müasir protokolların tətbiqi üçün bizim həmkarlarımıza
kömək və ya dəstək kimi gəliblər və öz fəaliyyətlərini bu yöndə göstərəcəklər. Təbibin rəhbəri Ramin Bayramlı Azərbaycanda işləmək üçün xaricdəki həkimlərə dəvət göndərdi. Söhbət həm də Türkiyədə olan həkimlərdən gedir. Bununla bağlı siz nə düşünürsünüz? Pandemiya durumu tamamilə fərqli bir durumdur. Könüllü şəkildə Azərbaycanda gəlib xidmət etmək bu bir tamamilə könüllük əsasına aid bir prosesdir. Ramim bəyin də qeyd etdiyi kimi, əslində bu əməkdaşlıqlar pandemiya buna bəlkə də bəhanə oldu. Çox gözəl bir şeydir ki, Azərbaycan bütün dünya ölkələrində bir çox başqa sahələrdə olmaqla bərabər həkim mütəxəssislər yetişdirib və çox keyfiyyətli yaşadıkları ölkə səhiyyə sistemlərinə çox güclü qatqılarda olan həkim yoldaşlar var. Onların gərək şəxsən Azərbaycana qayıtmağı üzrə, gərək də olduqları ölkədəki elmə qatqıları ilə və bizlərlə bizlərin aracılığı ilə olsun, Azərbaycandakı tibb elminin inkişafına qatqısı olsun, bu tamamilə başlayan bir prosesdir və bundan sonra da sürətlə inkişaf edəcəyini ümid edirəm. Bunu Ramin bəy də vurguladı. Bu proses nəticəsində Azərbaycanda yeni tikilən və ya istifadəyə verilən tibb müəssisələrindəki şəraitlə də bu həkimlərimizin tanış olmağı əslində bəlkə də bir başlanğıc sayıla bilər. Ancaq onların bir hissəsi hal-hazırda rezidentura təhsilində devam etdirirlər. Yəni bu tamamən keyfi olaraq dönməmənin bir işarəti deyil. Hal-hazırda pandemi üçün bir araya gəlinmiş könüllü bir hərəkatdır. Türkiyədə yaşayan bir neçə soydaşımızın koronavirusa yoluxması ilə bağlı xəbər yayılmışdı. İndi onların vəziyyəti necədir? Türkiyədə koronavirusa yoluxan insanlardan, yəni bizə müraciətlərdən xəbərdarıq, həkim yoldaşlarımızdan da, həkim əmkarlarımızdan da yoluxanlar oldu və məsələn, Hacettepe Üniversitesində bir həkim yoldaşımız yoluxdu, bütün analizləri və tədavisi verildikdən sonra evdə karantina alındı, vəziyyəti tamamilə normaldır, sağaldı. Digər iki vətəndaşlara əlaqələri də takip edirik, yəni gərək biz Azərbaycanlı Həkimlər Dərneyi olaraq dəstəyimiz, gərək Azərbaycan səfirliyi olaraq bu mövzuya diqqət göstərilir. Türkiyədə koronavirusun müalicəsi üçün bir neçə təklif var. Məsələn, Ərcüment Oval'ın komandası bununla bağlı işləyir. Siz bu barədə nə deyə bilərsiniz? Müalicə yönündə ümid verici hansı məqamlar var? Mən derdim ki, indi bu bahsettiğiniz son bir gün içerisinde çıkan bir DNA mexanizmi ilə işləyən kistik fibrozis xəstəliyində istifadə olunan bir dərmanın buna tətbiqi ilə əlaqədar bir yenilikdir. Bu hələ hal-hazırda rutin kullanıma girməsə də bir yenilik olaraq elan edildi. Təbii ki, Türkiyədəki tibbi elmi və elmi şuranın hər gün yeniliklər açıq şəkildə protokolları yenilədiyini bilirik. Məsələn, bununla bərabər mən sizə daha real olan bir örnek vermək istərdim ki, Azərbaycanda da Türkiyə ilə eş zamanlı olaraq hesab edirəm ki, plazma əldə edilərək sağalmış, koronavirustan sağalmış insanların plazmalarından əldə edilən antikorlarla tədaviyə başlanacaq Azərbaycanda. Bu da çox böyük bir yenilik. Yəni, hal-hazırda çox müasir sayılabiləcək tədavi yöntəmlərindən ən etkili, hal-hazırda ən etkili tədavi yöntəmi sayılabiləcək bu yöntəmin Azərbaycanda da rutin bir şəkildə uygulanacaq hala gəlməyi çox vacib bir nöqtədir. O yeniliklərlə laboratoriya daxilində deyim, hal-hazırda əldə edilən yeniliklər rutin istifadəyə daxil olmayıb, amma çox ümid vericidir. Bu bir tədaviyə uyğunluq şəklində bir təklifdir. Hal-hazırda onun üzərində çalışmalar devam edir. Biz də yaxından takip edirik bu yenilikləri. Çox sağ olun, Fərid müəllim, minnətdaram. Sağ olun. Sağ olun.